Sen parkur leytan da dolar mızır yapmıştın. Ağla da aklına dolar. Ne var ne yok? Şuradasın. Mehmanla niye görüşmüşsün? Görüşelim. Olmamalıydı. Biz deyelim biz hemen. Bir defa bir gün evvel bu hadisenin bir gün evvel. Crossport hem denemiştik. Nokia ile o crossport. Demek ki sen... Oldu keşfim evvel. Əsas odur ki, axırı yaxşı oldu. Mənim istəyim odur. Mən deyərim ki, axıra çıxdı. Allah şeytana rəhmət eləsin. Amin. Rəhmət eləsin.